Hər birimizin ki adları dəvət dəftərinə qeyd olunub, gəlmişik, xoş bizim halımıza. Hər birimiz imamın məxsusi qonaqlarıyıq, məxsusi zəvvarlarıyıq. Bir-birimizə dəyər verin, öz dəyərinizi də bilin ki, siz hara gedirsiniz. Hər addımına bir qəbul olunmuş həcc ziyarəti. Təsəvvür eləyin nə deməkdir bu? Allah sizin ziyarətinizi qəbul eləsin. Hamımızdan, bütün analardan, bacılardan, qardaşlardan xahişimiz budur, əmilərdən xahişimiz budur. Bir-birimizə bu yolda mehriban olaq ki, şeytan bizə həmlə eləməsin. Bir-birimizlə mehriban, səbirli və xanım Zeynəbi xanımlar nəzərinə gətirsin, kişilər də İmam Səccad əleyhissalamı nəzərinə gətirsin. Bu yolda mehribançılıq böyük bir şərtdir, vacibdir. Allah bizi bu yolda utandırmasın inşallah. Amin. Allah şəhidlərimizi şəhidlərin sərvəri ilə məhşur eləsin inşallah. Bu niyyətə, bu duaların qəbulluğuna Muhammed və Ali Muhammedə səlavat etsin.